Nizami rayonunda Neftçilər metrosuna piyada 5 dəqiqəlik məsafədə 9 mərtəbəli eksperimental layihəli binada 3 otaqlı mənzil təcili olaraq satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Əvvəldə də bildirdiyim kimi yerləşir Nizami rayonunda. Neftçilər metrosuna piyada 5 dəqiqəlik məsafədə Şərifli küçəsində Sahibəz Zaman məscidinin yaxınlığında 9 mərtəbəli eksperimental layihəli binanın 5-ci mərtəbəsində ümumi sahəsi 80 kvadrat olan qanuni 3 otaqlı, tam təmirli və bununla bərabər ən əsas məsələ ondan ibarətdir ki, sənədi kupçadır, təcili olaraq satışa çıxarılıbdır. Biz də istədik ki, çəkiliş edib siz dəyərli izləyicilərimizə təqdim edək. Binanın qazı, suyu, işığı daimidir. Yerləşdiyi ərazi bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bir neçə avtobus xəttinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Mənzil əşyaları ilə birlikdə satılır. Dəyərli izləyicilər, əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Nizami rayonunda. Neftçilər metrosuna piyada 5 dəqiqəlik məsafədə Şərifli küçəsində Sahibəz Zaman məscidinin yaxınlığında 9 mərtəbəli eksperimental layihəli binanın 5-ci mərtəbəsində ümumi sahəsi 80 kvadrat olan qanuni 3 otaqlı, təmirli, sənədi kupçu olan bütün yaşayış obyektlərinə, avtobus xətlərinin dayanacağına, Neftçilər metrosuna isə piyada 5 dəqiqəlik məsafədə yerləşir. Əvvəldə də bildirdiyim kimi qazı, suyu, işığı daimidir, lifti işlək vəziyyətdədir. Dəyərli izləyicilər, bu mənzilin qiyməti 175.000 manatdır. Real alıcı olduğu təqdirdə ev sahibi tərəfindən endirim olunacaq. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik. Yeni yasamalda 95.000 manata 3 otaqlı 63 kvadrat yeni təmirli və tam əşyalı kupçalı mənzil satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takib etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Yeni Yasamal qəsəbəsində Dadaş Bünyadzadə küçəsində. Yeni inşa olunmuş 12 mərtəbəli binanın 12-ci mərtəbəsində ümumi sahəsi 63 kvadrat olan 3 otaqlı, tam təmirli və bununla bərabər tam əşyalı və sənədi kupçu olan, qazı, suyu, işığı daimi olan bir mənzildir. Təcili olaraq satışa çıxarılıbdır. Mənzildə, yəni lift 11-ci mərtəbəyə kimi qalxır, 12-ci mərtəbəyə pilləkənlə qalxılır. Binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər inşaatçılar metrosuna piyada 10 dəqiqəlik məsafədə yerləşir və bununla bərabər bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində, Dadaş Bünyadzadə küçəsində yeni inşa olunmuş 12 mərtəbəli binanın 12-ci mərtəbəsində sənədi kupçu olan, ümumi sahəsi 63 kvadrat, 3 otaqlı, tam təmirli bir mənzildir. Mənzil bütün əşyaları ilə birlikdə satılır. Əvvəldə də bildirdiyim kimi binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bu ərazidə keçən bütün avtobus xətlərinin dayanacağına və inşaatçılar metrosuna piyada 10 dəqiqəlik
məsafədə yerləşir. Əvvəldə qiyməti bildirdim, yenə də bildirirəm ki, nəzərinizdə qalsın. Mənzilin qiyməti 95.000 manatdır. Sənədi Qubcadır. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik. Yasamal rayonu Mida yaşayış kompleksində qanuni 2 otaqlı mənzil kirayə verilir. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takib etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Şərifzadə küçəsində yerləşən 3 saylı asan xidmətin arxasında təxminən 500-600 metrlik məsafəsində yeni salınmış Mida yaşayış kompleksində 9 mərtəbəli yeni inşa olunmuş binanın 6-cı mərtəbəsində ümumi sahəsi 60 kvadrat olan qanuni 2 otaqlı, tam təmirli və bununla bərabər tam əşyalı mənzil ailə olmaq şərti ilə uzun müddətli kirayə verilir. Videomuzu sonadək izləyin ki, qiyməti haqqında da məlumatınız olsun. Əvvəlcədən məlumat verim ki, Mida yaşayış kompleksi yeni salınmasına baxmayaraq, daxilində 2 məktəb, 2 bağça və bütün yaşayış obyektləri fəaliyyət göstərir. Binanın qazı, suyu, işığı daimidir. İsitmə sistemi kombidir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda Mida yaşayış kompleksində 9 mərtəbəli yeni inşa olunmuş binanın 6-cı mərtəbəsində. Ümumi sahəsi 60 kvadrat olan qanuni 2 otaqlı, tam təmirli və bununla bərabər tam əşyalı mənzildir. Binanın qazı, suyu, işığı əvvəldə də bildirdiyim kimi daimidir. Yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər 9, 10 və 7B nömrəli avtobus xətlərinin sonuncu dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Dəyərli izləyicilər, bu mənzilin aylıq kirayə haqqı 600 manatdır. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik. Yasamal Midada gördüyünüz 3 otaqlı mənzil bütün əşyaları ilə birlikdə çox münasib qiymətə satışa çıxarılıbdır. Videomuzu sonadək izləməyi unutmayın ki, qiyməti haqqında tam məlumatınız olsun. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takib etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Şərifzadə küçəsində yerləşən 3 saylı asan xidmətin arxasında təxminən 500-600 metrlik məsafəsində yeni salınmış Mida yaşayış kompleksində 9 mərtəbəli yeni inşa olunmuş binanın 9-cu mərtəbəsində ümumi sahəsi 80 kvadrat olan qanuni 3 otaqlı, tam təmirli və bununla bərabər sənədi Qubca olan və tam əşyalı mənzil çox münasib qiymətə satışa çıxarılıbdır. Biz də istədik ki, çəkiliş edib siz dəyərli izləyicilərimizə təqdim edək. Mida yaşayış kompleksi yeni salınmasına baxmayaraq daxilində 2 məktəb, 2 bağça və bütün yaşayış obyektləri fəaliyyət göstərir və bununla bərabər 9, 10 və 7B nömrəli avtobus xətlərinin sonuncu dayanacağı da Mida yaşayış kompleksinin daxilindədir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda. 3 saylı asan xidmətinin arxasında yeni salınmış Mida yaşayış kompleksində 9 mərtəbəli yeni inşa olunmuş binanın 9-cu mərtəbəsində ümumi sahəsi
80 kvadrat olan qanuni 3 otaqlı, tam təmirli, isitmə sistemi kombi olan mənzil tam əşyaları ilə birlikdə 205 min manata təcili olaraq satışa çıxarılıbdır. Dəyərli izləyicilər, bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 1435 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.